Artıq bir neçə gündür ki, ölkənin şimal-qərb bölgəsini əhatə edən rayonlarda fındıq yığımına başlanılıb. Məhsuldarlıq ötən illərə nisbətən aşağı səviyyədədir. Bugünkü bazar qiymətləri isə sahibkarları qane etmir. Hektar yaxın fındıq bağım var. Bu il fındıq bir balaca keçən ilkinə nisbətən deyək ki, ortalama ilə yarıba yarıdır. Hal-hazırda bazarda fındığın qiyməti 4 manat, 4 manat 20 qəpikdir. Bu da bizi qane eləmir. Çünki bunun altını biçməyinin 2-3 dəfə biçilir. Bu da hər bir ağacın altını biçmək 50 qəpikdir. Fəhlə tuturuq, fəhlə də bir günə 25 manat fındıq yığımını alır. Demək olar ki, 20-30% pulu qaldı. Qalan 70%-i hamısı bunun xərclərinə gedir. Bizim əsas gəlir yerimiz fındıqdır. Fındıqdakı hər il nisbətən geriyə gedir. Bizim ziyanımıza işləyir. Yəni belə deyək, yəni xərclərimiz çoxalır, gəlirimiz azalır. Fındığın qiyməti hər il geriyə gedir. Yəni yığıb yığışdırıb çatdıra bilmirik. İşçi qiymətləri qalxıb. Fındıq da alırıq sahibkarlardan 5 qəpik, 3 qəpik əlavə olaraq aparıb zavodlara təhvil veririk. Bütün yəni ki yerdə olan sahibkarlar yəni ki fındığın azlığından şikayət edir. Fındığın keyfiyyətindən özləri də şikayət edir. Bugün üçün Zaqatala rayonunda məhsuldarlıq digər illərdən aşağıdır. Ötən iki il bu vaxtlar fındığın qiyməti 3 manat 50 qəpik, 3 manat 60 qəpik civarında. Bu iki il fındığın keyfiyyətinə asılı olaraq 4 manat civarında. Buna baxmayaraq kimdən fındıq alırsan, hamı fındığın qiymətindən şikayətlənir. Ki fındığın qiyməti aşağıdır. Köklənlərdir.